Milli Məclis inzibati xətalar məcəlləsinə dəyişiklik etdi. Burada söhbət karantin rejimi dövründə fərdi qoruyucu vasitələrdən istifadə olunmamasına görə cərmələrin artırılmasından gedir. Qeyd edim ki, dəyişiklik fiziki şəxslərə heç bir aidiyyatı yoxdur və qoruyucu vasitələrdən istifadə etməməyə, yəni tibbi maskalardan istifadə etməməyə görə fərdi insanlar, fiziki şəxslər üçün cərimə 100 manat məbləğində qalıb. Lakin vəzifəli şəxslər və hüquqi şəxslər üçün nəzərdə tutulan cərimə məbləğləri artırılıb. Vəzifəli şəxslər üçün cərimələr 200 manatdan 300 manata, hüquqi şəxslər üçün isə 400 manatdan 600 manata qədər artırıldı. Qeyd edim ki, qanun layihəsi prezidentin təşəbbüsü ilə Milli Məclisə daxil olub və normativ hüquqi aktlar yalnız bir oxunuşdan keçir və beləliklə birinci oxunuşdan sonra artıq qanun layihəsi qəbul olunub və prezidentin təsdiqindən sonra qüvvəyə minəcək. Qanun layihəsi barədə məlumatı Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Nizami Səfərov verdi. O bildirdi ki, cərimələrin artırılması üçün kifayət qədər əsaslar var və indi biz sizə Nizami Səfərovun çıxışını təqdim edirik. Hörmətli xanım sədr, hörmətli deputatlar, xanımlar və cənablar. Azərbaycan Respublikasının prezidenti qanunvericilik təşəbbüsü qaydasında inzibati xətalar məcəlləsinin, epidemiya əleyhinə rejimin, sanitariya gigiyena və karantin rejimlərinin pozulmasına görə məsuliyyəti müəyyən edən 211-ci maddəsinə dəyişiklik edilməsi haqqında qanun layihəsini Milli Məclisin müzakirəsinə təqdim etmişdir. Qanun layihəsinin təhlili ilə əlaqədar iki mühüm məqama diqqətinizi cəlb etmək istərdim. Birincisi, təqdim edilən layihə İnzibati Xətalar Məcəlləsinin 211.1-ci, 211.2-ci və 211.3-cü maddələrində əksini tapmış İnzibati xətaların dispozisiyalarında heç bir dəyişikliyi əhatə etmir, yəni burada nəzərdə tutulan və özündə inzibati xətanı etiva edən davranış modeli heç bir hüquqi modifikasiya uğramır və yalnız inzibati tədbir tədbiri növündə cərimələrin miqdarlarının artılması nəzərdə tutulur. İkincisi, layihədən göründüyü kimi inzibati tənbih tədbirlərinin sərtləşdirilməsinə əsas subyektləri yalnız vəzifəli şəxslər və hüquqi şəxslərdir. Nəzərə almaq lazımdır ki, epidemiya əleyhinə, sanitariya gigiyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslərə tətbiq edilən cərimələrin məbləği cari ilin 29 iyun tarixli qanununda əsasən artırılmışdır. Eyni qanunda qanunla vəzifəli və hüquqi şəxslərin inzibati xətalara görə də cərimələrinin məbləği artırılsa da, məhz bu kateqoriyaya daxil olan subyektlər tərəfindən karantin rejimlərinin pozulması neqativ meyillər müşahidə edilir. Hörmətli deputatlar, müzakirənizə təqdim edilən layihənin qəbul edilməsini şərtləndirən başlıca amil koronavirus epidemiyasının qarşısının alınmasına yönəlmiş kompleks tədbirlərin həyata keçirilməsinə baxmayaraq, COVID-19-a yoluxan şəxslərin və həmçinin xəstəlik nəticəsində dünyasını dəyişən insanların sayının artmasıdır və vəzifəli şəxslər tərəfindən İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinin tədbirlərin pozulmasında neqativ dinamikanın müşahidə edilməsidir. Məlumat üçün bildirmək istəyirəm ki, cari ilin 14 mart-17 dekabr tarixlərində 785 vəzifəli şəxs inzibati məsuliyyətə cəlb edilmişdir. Epidemioloji vəziyyətin kəskinləşməsinə cavab olaraq, Nazirlər Kabinetinin qərarına əsasən, koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə Azərbaycan Respublikasının ərazisində karantin rejiminin müddəti 2021-ci il yanvarın 31-inə dək uzadılmışdır. Həmçinin bütün ölkə üzrə sərtləşdirilmiş xüsusi karantin rejimin yanvarın 18-inə dək tədbiqi müəyyənləşdirilmişdir. İnzibati tədbir tədbirlərinin sərtləşdirilməsində əsas hədəf İnzibati Xətalar Məcəlləsinin preventiv potensialının gücləndirilməsidir. Bu məsələdə əhəmiyyət kəsb edən məqamlar bir tərəfdən vəzifəli şəxslərin məsuliyyətinin artırılması, hüquqi şəxslər tərəfindən karantin rejiminə ciddi riayət olunması, digər tərəfdən də qeyd edilən inzibati xəta subyektlərinin vətəndaşların sağlamlığının qorunması istiqamətində müəyyən olunmuş qaydaların təmin edilməsidir. Eyni zamanda nəzərimizə çatdırmaq istərdim ki,
pandemiya dövründə beynəlxalq təcrübəlin müqayisəli təhlili bir mənalı şəkildə göstərir ki, epidemioloji vəziyyətin kəskinləşməsinə cavab olaraq dövlətlər öz daxili qanunvericiliyində sərt hüquqi tədbirlərə müraciət edir. Məsələn, Gürcüstanda İnzibati Xətalar Məcəlləsinə qəbul edən dəyişikliklərə əsasən təcrid olunma və ya karantin qaydalarının pozulmasına görə hüquqi şəxslər 10.000 lari və ya 3.140 dollar məbləğində cərimə edilirlər. İspaniyada hüquqi şəxslər 600.000 avroya dək cərimə oluna bilərlər. Kanadada bu rəqəm 750.000 dollar təşkil edir. Rusiya Federasiyasında cərimələrin məbləği vəzifəli şəxslər üçün 500.000 rubl, yəni 8.800 ABŞ dolları, hüquqi şəxslər üçün 1 milyon rubl, yəni 13.600 ABŞ dollarına qədər müəyyən edilmişdir. Hörmətli deputatlar, qanun layihəsinin koronavirus epidemiyası ilə mübarizədə əhəmiyyətə nəzər alaraq dəstəkləməyinizi xahiş edirəm.